Əziz müştərilər, mən sizə hal-hazırda 1 hektar ərazisi olan böyük bir sahəni təqdim edəcəm. Deməli, bura yerləşir Sevil massivi deyilən bir ərazi, Hökməli qəsəbəsində. Hazır 6 mərtəbəli bina üçün hökmüş patlaman və böyük həyətiyyənin sahəsi nəzərdə tutulmuş. Bu sahəni sizlərə təqdim edirəm. Baxın, ətraflı məlumatı aşağıda göstərən nömrələri də saxlayıb öyrənə bilərsiniz. Gördüyünüz kimi hazır katlavandır burada tökülüb. Bura tək yəni bina üçün, bina tikilişi üçün deyil, həmçinin istehsalat müəssisəsi, zavod, fabrik, hər hansı bir böyük iri müəssisələr üçün də nəzərdə tutula bilər. Dikinti aparmaq olar. Bu da buranın yoludur. Özünə xüsusi yol çəkilib, əsas yoldan. Şəhər istiqamətə gedən yoldan, əsas asfaltdan, magistral yoldan daha doğrusu. Bu massivə qədər xüsusi asfalt örtüklə çəkilmiş bir yoldur. Baxın, düz gedir bu magistral yola. Və buranın özü üçün nəzərdə tutulmuş dayanacaqlar. Özəl yer, tam olaraq özəl. 1 hektar özəl kupçalı yerdir.